İlkin ödəniş yox, komissiya yox, faiz yox, çatdırma quraşdırmada pulsuz. Yəni heç nə ödəmirsiniz. Ayda cəmi 79 manat. Bax bu künc divan açılandı. Hər iki tərəfi də bazaldı, kitab kimi açılır. Ayda 79 manat künc divanı əldə edirsiniz. Üstündə də bu jurnalini, jurnal masanı hədiyyə edirik. Bundan gözəl təklif məndə heç yerdə yoxdur. Son endirim, ilkin ödənişsiz, heç bir ödəniş ödəmirsiniz, birbaşa sənədləşdiririk və ünvana çatdırılır. Bir gün ərzində bu məhsul evinizdədir, jurnalində üstündə hədiyyədir.